Salam değerli dostlar, bugün biz sizinle Azerbaycan dilinde, xüsusən də sintaksis mövzusunda, məsələn, sadə cümlə, mürəkkəb cümləni fərqləndirərkən, orada bir mövzu var ki, həmcins üzvlər, onda biraz problemlər olur. Çünki həmcins üzvlərlə bəzən olur ki, sadə cümlə qarışdırılır və yaxud da ki, mürəkkəb cümlədə problemlər yaranır. Bütün cümlə üzvləri həmcins ola bilir. Orada ilk növbədə bunu bilək ki, yəni burada problem yoxdur. Yəni cümlənin baş üzvləri mübtəda və xəbər, təyin, tamamlıq, zərflik. Bunların hər biri həmcins ola bilir. Hətta təyinlərdə həm həmcinslik var, həm də qeyri-həmcinslik var. Düzdür, qeyri-həmcins ifadəsi artıq proqramdan çıxarılıb, amma yenə də biz o formada davam etdirə bilərik, fikirlərimizi deyə bilərik. Həmcins üzv nədir? Həmcins üzv eyni suala cavab verən, eyni cümlə üzvü olan və biri digərindən asılı olmayan üzvlərdir. Tutaq ki, belə bir cümlə yazmışıq. Meşələr, dağlar sükut içində idi. Cümlə sintaktik təhlilindən çox bağlı mövzudur. Birinci, həmişə sintaktik təhlilində xəbəri tapaq, daha sonra mübtədanı onunla əlaqələndirək. Sükut içində idi xəbər, nə dağlar, nə meşələr. İki dənə cümlə üzvüdür. İkisinə də nə sualı vermişəm? Aradan bir günlə hər birini ayırmışam. Deməli, bu həmcins üzvdür. Və həmcins soruşulsa ki, hansı üzvdür? Mübtədadır. Çünki mübtədə kim nə hara sualına cavab verir? İşarəsi də bir düz xəttdir. Və yaxud da ki, belə bir cümlə deyə bilərik. Həkimimiz uca boylu, sarışın bir oğlan idi. Oğlan idi xəbər. Kim? Həkimimiz. Necə oğlan idi? Sarışın. Necə oğlan idi? Uca boy. Baxın, burada təyinlər həmcinsdir. Və bu həmcins təyinlər ismi xəbərlə əlaqələnib oğlan idi. Eyni zamanda hər biri ismi xəbərlə birbaşa əlaqəyə girir. Uca boylu oğlan idi, sarışın oğlan idi. Hər biri həmin o oğlan sözünü təyin eləmiş olur. Ona görə onlar həmcins təyinlər olur. Ümumiyyətlə, həmcins üzvlər ya bu iki cümlədəki kimi intonasiya ilə bağlana bilər və yaxud da ki, tabesizlik bağlayıcıları ilə bağlana bilər. Tutaq ki, belə bir cümlə yazırıq. Mənim kitabım... Mənim kitabım... Və... Dəftərim onda idi. Yenə onda idi. Nə dəftərim? Nə mənim kitabım? Soruşsa ki, bəs burada müəllim, həmcins üzv varmı? Bəli, var. Düzdür, burada mənim kitabım, üçüncü növ təyin söz birləşməsidir, bir mübtədadır. İkincidə dəftərim sözü sadəcə bir ifadədir, bu mübtədadır. Bəzən çaşılır ki, yəni bu mənim ifadəsi burada yoxdur deyə bunu həmcins sayaqmı? Bəli. Üçüncü növ təyin söz birləşmələrində əgər bunlar əsas tərəflər gedir və bu əsas tərəflər təkrar olunursa, belə deyək də, yəni eyni suala cavab verirsə, bu zaman biz artıq bunu həmcins üzv götürəcəyik. Yəni ki, ayrıca hər bir mübtədanı xəbərlə müstəqil şəkildə əlaqələndirə bilərik. Mənim kitabım onda idi, dəftərim onda idi. Yəni, heç bir problem yoxdur. Amma məsələn, desəm ki, Zəhranın və Solmazın kitabı onda idi. Yenə. Onda idi xəbər. Nə? Zəhranın və Solmazın kitabı. Artıq burada həmcinsik bir şey yoxdur. Çünki bizdə söz birləşməsində həmin bu aslı tərəflər iki dəfə fərqli formada özünü göstərib. Əsas tərəflər olsaydı, bu formada götürəcəkdik, həmcins sayacaqdıq. Aslı tərəflər, əgər bir söz birləşməsinin aslı tərəfləri eyni suala cavab verirsə, eyni şəkil üçün qəbul edirsə, biz artıq onları götürə bilmərik. Və yaxud da bayaq təyinlə bağlı bu formada həmcisi ilə dedik. İndi tutaq ki, belə bir cümlə sizə düşə bilər. Qırmızı yaylıqlı qadını tanıdım. Nə etdim? Tanıdım. Kimi? Qadını. Kim? Hansı qadını?
yaylıqlı qadını. Da burada biz götürüb qırmızı qadın deməyəcəyik. Hansı yaylıqlı qadını, necə yaylıqlı qadını qırmızı? Bayaqki cümlə ilə fərq görməliyik. Bayaqki cümlədə biz burada hər bir təyini xəbərlə müstəqil şəkildə əlaqələndirdik. Amma burada bu yaylıqlı qadın tamamlığına aiddir, onu təyin eləyir. Amma bu qırmızı sözü, qırmızı qadın olmur ki, qırmızıya aid eləyir, qırmızı qadına aid eləyə bilmərik. Məcburuq ki, burada artıq biz bunu götürək eləyək, qırmızı yaylıqlı qadına. Yəni ki, bu birinci növ təyinli söz birləşməsidir yaylıqlı qadın və bu qırmızı da onu artıq təyin eləmiş olur. İndi isə məsələn, bayaq qeyri həmcinsliyə bir cümlə demişdik, indi başqa bir cümlələrə baxaq. Tutaq ki, qarşıdakı gözəl bina yenicə tikilib. Nə edib? Tikilib, nə bina. Nə vaxt tikilib? Yenicə. Burayla bitirdik. Hansı bina? Gözəl bina. Daha hansı? Qarşıdakı. İndi bu qarşıdakı binaya aid deyil. Qarşıdakı bu gözəl ifadəsinə, təyininə aid olduğu üçün biz bunu artıq qeyri həmcins götürəcəyik. Və yaxud da ki, indi onun əvəzində tərsinə belə bir cümlə yazmışıq. Deməli, Zəhra kiçik qaranlıq otağa keçdi. Keçdi kim? Zəhra. Hara keçir? Otağa. Necə otağa? Qaranlıq. Daha necə otağa? Kiçik. Baxın, burada qaranlıq otağa aiddir, kiçik yenə otağa aiddir. Hər birində otaq isminə, belə deyək, isminlə, nitq səsi kimi yanaşsaq, aid olduğu üçün onlar artıq həmcins olacaqlar. Və həmcins nə qeyri həmcinsi fərqləndirmək üçün bu vergül işarəsinə də xüsusi baxa bilərsiniz ki, məsələn, burada biz durğu işarəsi kimi istifadə etməmişik, iki təyin yanaşı gəlmişdir. Burada isə vergül işarəsi var, hər biri eyni sözə aiddir deyənə artıq həmcinsi olacaq. Həmcins üzvlərdə belə bir mövzu da keçir, xırda bir mövzu keçir ki, orada müəyyən şəkilçilər ixtisar oluna bilər. Tutaq ki, bəzən olur ki, həmcins xəbərləri tapmaqda çətinlik çəkilir. Çünki həmcins xəbərlərdə bəzən biz müəyyən şəkilçilərin hissəciklərin ixtisar olunduğunu da görə bilirik. Tutaq ki, tədbirdəkilər, müəllimlər, tələbələr, valideynlər idi. Zahirən baxırıq ki, hamısında larlər cəm şəkilçisi var. Hə, uşaq elə bilir ki, bu hamısı mübtədadır, xeyir. Valideynlər idilər. Bunlar bu xəbərdir. Həmin bu idilər hissəsi eyni zamanda burada da yazıla bilər. Buna da aid oluna bilər. Bu sözə də aid ola bilər. Sadəcə, biz bu şəkil hissəciyi niyə ixtisar edirik? Cümlə biraz rahat formada olsun, fikir daha asan formada ifadə olsun. Yəni, bu da öz növbəsində xəbərdir, bu da öz növbəsində xəbərdir və mübtədamızdır. Üç dənə həmcins xəbərimiz oldu. Həmcins xəbərlərlə bəzən olur ki, mürəkkəb cümləni qarışdırmaq olur. Tutaq ki, mən uşaq ayağa qalxdı və danışmağa başladı. Belə bir cümlə verir. Və deyir ki, bu cümlədə həmcins üzv varmı? Və yaxud da ki, bu cümlə quruluşca necə cümlədir? Birinci və-yə qədər hissəyə baxırıq ki, qalxdı, ayağa qalxdı. Kim? Uşaq. Danışmağa başladı xəbər. Yenə sual verir kim? Həmin bu uşaq. Bu uşaq mübtədası iki dənə xəbərə aid olur və bu zaman bizim xəbərlərimiz həmcins xəbər sayılır. Yox, əgər biz götürsək, desək ki, uşaq ayağa qalxdı və o danışmağa başladı. Əgər biz bura o mübtədasını yazsaq, bu artıq olacaq tabesiz mürəkkəb cümlə. Çünki tabesiz mürəkkəb cümlənin qaydası belədir ki, iki və daha artıq sadə cümlə birləşməlidir. Burada da bu ayağa qalxdı xəbərinin mübtədası uşaqdır. Danışmağa başladı xəbərinin mübtədası odur. Yəni, bunların hər xəbərin özü mübtədası varsa mürəkkəb cümlədir. Yox, əgər ilkin formada yazdığımız kimi desək, və bir mübtəda ikisinə də aid olursa, bu zaman artıq biz bunu həmcins xəbər sayacaq. Və yaxud da ki, belə bir cümlə ola bilər. Tutaq ki, sevinin analar. Və soruşur ki,
Bu cümlədə həmcinslik varmı, həmcins xəbərlər varmı? Xeyr. Eyni söz təkrarlanırsa, biz buna həmcins üzv deməyəcəyik. Eyni suala cavab verən müxtəlif sözlər olmalıdır. Yəni ki, burada sevinin olar, burada məsələn şadlanın olsa, fərəhlənin olsa, bu artıq onda həmcinslik götürə bilərik. Həmcins üzvlərdə əsas həmcins təyinlər və həmcins xəbərləri fərqləndirmək lazımdır. Çünki sadə cümlə ilə mürəkkəb cümlədə bayaq bu nümunədə dediyim kimi çaşqınlıq yarada bilərsiniz də. Yəni hər xəbəri tapıb, sonra o xəbərlə mübtəda tapsaz ayrı-ayrı. O zaman mürəkkəb cümlə olacaq. Yox, əgər bir mübtədamız bir neçə xəbərimizə aiddirsə, bu artıq həmcins xəbərli sadə cümlə olacaq. Bugünlük bu qədər. Ümid edirik, həmcins üzvlərdə müəyyən sual yaradan məqamlara toxunmağı bacardıq. Sonda videomuzu bəyənib, şərh yazmağı unutmayın. Kanalda eyni zamanda abunə olun.